müsbət imkan tədbiri dəyişdirim, yəni qüvvədə olan digər 15 şəxs barəsində prokurorluq vəsadət vermişdi. Vəsadətdə onların barəsində olan qəti imkan tədbirinin ev dustaqlığına əvəz olunmasına dair vəsadət idi. Vəsadət təmin olundu və 15 nəfərin hamısı azadlığa buraxıldı və onların üzərinə məhkəmə müəyyən öhdəliklər qoydu. Öhdəlik ondan ibarətdir ki, elektron daşıyıcı vasitəsilə, nəzarət vasitəsinə xidmət etməklə üzərlərində gəzdirmək, saat 23-dən növbəti gün saat 7:00-a qədər faktiki və yaxud da qeydiyyatda olduğu yer üzrə, yaşadığı yer üzrə ünvanı tərk etməmək və ünvanı tərk edərsə bu barədə zərurət olduqda nəzarət funksiyasını həyata keçirən orqanlara məlumat vermək öhdəliyi qoyulur. Yəni onlar hal-hazırda saxlanıldığı Bakı bir saylı istintaq həbsxanasından azadlığa buraxıldı. Artıq buraxılıblarmı? Bəli, məhkəmə qərar qəbul elədi. Qərarda dərhal onların hal-hazırda saxlanıldığı bir saylı cəza çəkilən bir saylı istintaq həbsxanasından azadlığa buraxılması qərar alındı. Məhkəmənin nə vaxt təyin olunacağı ilə bağlı bir söz demədilər? Məhkəmə o barədə hər hansı bir şey demədi. Yəni, qeyri-müəyyən müddətdə həmin iş mahiyyə üzrə baxılması təklif salınıb. Bildiyimiz qədər bu pandemiya ilə bağlı olan məsələlərə görə. Yəni, o hal-hazırda müəyyən deyil. Məhkəməyə onlayn qaydada qoşulmuşdular, elə mi? Bəli, video konferans vasitəsilə bütün şəxslərin iştirakı təmin olundu, onların fikri alındı və məhkəmə vəsadəsi təmin olundu. Cəhbətçilər və digər şəxslər azadlığa buraxılır və virusluq altında sanırı yayılır. Hal-hazırda bir neçə nəfər buraxıldı. Hissə-hissə buraxırlar. Amma gördüyünüz kimi ilk görüntülərdə Ramid Nağıyev avtobusda gördünüz. Yəni, avtobusun da arxası üzrə gedirik. Ramid Nağıyev hələ buraxılmayıb. Burada neçə son buraxdılar? 8-3 son buraxdılar. Burada kimi bıraktılar? İhtimal gəlir. Acaba. Ha! Dağdalar kaçtı. Burada neçə nəfər bıraktılar? Salam, salam. Salam ben, necəsən? Salam, salam. Amir! Hamımız bıraktılar. Başkanın tarafından da Ramid'i bırakın da. Hamısını bırakın da, hadi Ramid'i. Bir daha Ramid'i bırakın. Komandir kimdir burada? Bir daha Ramid'i bırakın. Aferin dağılmıyor. Elnur. Elnur, sen otur bizim başına. Sağ olun, Allah razı olsun. Bazı Ərsxanı, böyük Ərsxana gəlmiş. Gördüyünüz kimi hal-hazırda Ramid də düşdü avtobusdan. Ramid bəy, xoş gördük. Xoş gördük. Xoş gördük. Gördüyünüz kimi daha bir nəfər də azadlığa buraxma. Salam, bəyəm. Nələr istəyirsiniz? Bana azadlıqda salam. Çox sağ olun. Ondan sonra da çəkəcəyik. Təbii ki, xalqımız istiqlaliyyət, hürriyyət əldə edənə qədər. Siz bəli, yola davam. Ramid bəy, siz digərlərindən fərqli olaraq eyni maddə ilə tutulub, amma ilkin olaraq
Şurdaxanaya yox, digər həbsxanaya göndərildi. Yəni müalicə müəssisəsinə. O nə ilə əlaqədardır? Həqiqətən də sizdə mi COVID var idi mi? Ümumiyyətlə əlamətlər. Sağ ol. Ümumiyyətlə pandemiyanın əlamətləri olur da. İlki əlamətlər. O əlamətləri heç birini hiss etmirdim mən. Apardılar Tuba xəstəxanaya. Orada 45 gün müddətində güya müalicə apardılar. Amma ki, saxladılar, təzədən qaytardılar istintaq tədqiqatına. Sizlə bağlı, yəni bir neçə nəfərə işgəncə verilmişdi. Sizə bağlı işgəncə faktı var idi mi? İlkin vaxtlarda böyle. Yəni, döyülmə faktı oldu. Döyülmə deyəndə, tutulan zaman müqavimət göstərdilər ciddi şəkildə, yəni yumruq vasitəsilə şiddətə məruz qaldım. Amma istintaq tədqiqatında buna baş vermədi, normal münasibət var idi. Yəqin ki, sonralar geniş danışacaq bu yerdə. Bəli, yəni, geniş açıqlamalar verəcəm, yazılımda yazacağım, təbii ki. Yaxşı, yolda saxlamayaq, hələlik bu qədər. Çox sağ olun, sağ olun. Əziz dinləyicilər, əziz izləyicilər, hələlik bu qədər. Yəni, AFCK üzvlərindən Ramid Nağıyev, Elnur. Elnur Cabbarlı və 3 nəfər var idi. Bir nəfər də Gündüz Mirzəyev. O hara getdi bilmədim. Gündüz Mirzəyev. Siz ən sonda tutulanlardan idiniz Elnur bəy. Ayrıqsı, bəli. Hə. Ayrıqsı. İş yerinə çıxan səhnədir hər səhiflər. Gətirdilər ağır tünətlərə dair baş prokuror məhkəməsinə. Ondan sonra da 2 gün Xətai üyəsi. Avqustun 3 gün xəyat. Oldu. Əziz izləyicilər, dediyim kimi sonradan geniş müsahibələr olacaq. Digər yəni siyasi olanlar, siyasi olmayanlar hamısından bağlı müsahibə edəcək. Bəli.